Dağlar zirvesiyle halklar şahsiyetleriyle tanınıyor. Bugün Tovuz'dan çıkan güzel bir şahsiyet, Sultanovlar neslinin, Bey neslinin nümayəndəsi ve benim yakın qohumum Yaşar'ın yedisine yığışmışım. Ben çok məclislərdə olmuşam, yaşım çoxdur. Ancak bu kadar adamın toplandığını az görmüşəm. Görün halk arasında bunun ne böyük nüfuzu, insanlar arasında nece halk onu sevirdi ve onun cemaati sevirdi. Ona göre de o unutulmayacak, hiç vakit. O yalnız o vakit unutulacak ki biz dünyamızı değişecek. O bizimlədir. Yaşar müəllimin haqqında həftələrlə danışmaq olar, aylarla danışmaq olar, illərlə danışmaq olar. Yaşar müəllim Qəzənfər bəyin oğludur və özü də bəy idi. Allah ona rəhmət eləsin. Bəy kimi də rəhmətə getdi. Yəni onun ictimaiyyətdə, qohumluqda, yəni insanlar arasında lazımı qədər hörməti var. Mən şəxsən özüm həm qohum kimi, həm bir insan kimi onun şəxsiyyətinə böyük hörmətim olur. Bugün də gəlmişik, baş sağlığı verməyə eləsin. Allah ona rəhmət eləsin. Başı sağ olsun yedək. Balalarına, uşaqlarına Allah da can sağlığı versin. Yaşar bəyin əmisi qızıyam. Bizim nəslimizdə demək olar ki, bəy nəsli olmağımız bütün rayona bəllidir. Yaşarın hərəkətləri, Yaşarın yaşamaq tərzi, insanlığı, hamısı onun bir bəy kökündən olduğu bəlli olurdu. Yaşar bizim aramızdan çox tez getdi. Baxmayaraq ki, o yaşdaydı, amma biz onu həmişə nəslimizin ağsaqqalı kimi, mənim 4 qardaşım rəhmətə getdi. Ondan sonra mən elə bilirdim ki, Yaşar bizim ağsaqqalımız, bizim nəslimizin böyüyüdür. Düzdür, bir qardaşım var, amma o kiçikdir. Biz Yaşarı böyük kimi sayırdıq. Heç ağlımıza gəlməyən bir iş. Yaşar bizi yaman məyus elədi. Yaşarın ölümü hamımızın belimizi qırıbdı. Biz heç vaxt onu unuda bilmərik. Onun insanlığı, onun qohumluğu, onun mədəniyyəti, hər şey bütün nəslin gözünün qabağındadır. Allah ona qəni-qəni rəhmət eləsin. Qəbri nurla dolsun. Yaşar müəllim Sultanov ölkə ictimaiyyətində tanınan insan idi və gənclik illərindən tanıyırdı Yaşar müəllimi. Yaşar müəllim maliyyəçi idi. Maliyyə sistemini, iqtisadiyyatını çox gözəl bilirdi və o sistemdə xeyli müddət çalışdı. Bir mütəxəssis olaraq öz dəstxətti vardı, öz baxışları vardı, təhlilləri vardı. Sonradan isə məlumdur ki, Yaşar müəllimin fəaliyyəti idmanla bağlı olub. Xüsusilə Tovuzun Turan komandasının formalaşmasında, ümumiyyətlə futbolun inkişafında çox böyük xidmətləri olub. Eyni zamanda son dövrlər Yaşar müəllim istehsalat sahəsində çalışırdı. Qaradağda, deməli biz Şuşa zavodu deyirik, orada istehsalat sahəsində məhsul vəzifə daşıyırdı və həm insani keyfiyyətləri, həm deyək ki, öz işinə çox belə məsuliyyətlə yanaşması, əhali ilə münasibətlərin yaxşı şəkildə qurulması, kollektivdə nüfuz qazanması, bütün bunların hər biri Yaşar müəllimin şəxsi keyfiyyətləri və daimi o üzərinə düşən işlə məsuliyyət daşıması idi. Əlbəttə, Yaşar müəllim eyni zamanda dövlətə, dövlətçiliyə sədaqətli bir insan idi. Ölkə prezidenti Cənab İlham Əliyevin həyata keçirdiyi siyasətin həm təbliğində, həm ki, konkret olaraq öz çalışdığı sahədə bu siyasətə bütün gücü ilə dəstək verirdi. O bugün artıq aramızda yoxdur, ancaq əməlləri yaşayır, fəaliyyəti yaşayır. Mən yaxınlarına, xüsusilə evlatlarına səbir diləyirəm, Allah rəhmət eləsin. Bugün çox təəssüf ki, təkcə Tovuzun yox, Azərbaycanın çox böyük insanlarından birini, çox böyük ziyalımız və vətənpərvər bir insan Yaşar Sultanovun itkisini yaşamaqdayıq. Vətənin böyüklüyü təkcə torpaqlarının genişliyi ilə ölçülmür. Vətənin böyüklüyü orada yaşayan insanların əldə elədiyi nailiyyətlər, onların potensialları, elmə, dünyaya, insanlığa verdiyi paylarla ölçülür. Bu mənada
biz Yaşar Sultanovu xatırlamalıyıq ona görə ki, bu insan həyatı boyu Azərbaycan dövlətinə və xalqına töhfə verməklə məşğul oldu və bu gün də ən müxtəlif kateqoriyalarda, sosial təbəqələrdə olan insanlar onu çox hörmətlə xatırlamaqdadırlar. Bu özü həqiqətən heyrət və rəğbət doğurur. Yəni insan qısa bir ömrünə nə qədər geniş əhatəli bir məzmun yerləşdirə bilər. Futbol cəmiyyəti Yaşar Sultanovu obyektiv, sevilən, əzimkar bir şəxsiyyət kimi tanınmaqdadır. Azərbaycan ziyalıları, elm sahəsi, müəllimlər Yaşar Sultanovu gözəl bir müəllim, elm ictimaiyyətini sevən, ona dəstək verən və bu yolda cəfakeş bir insan kimi xatırlamaqdadır. Qayğıkeşliyi Azərbaycanın demək olar ki, hər yerinə yayılıb. Bu insan bölüşməyi bacarır. Bölüşə bilən insanlar isə dünyada ən böyük insanlardır. Biz dünyada çox sayılı insanlar tanıyırıq. Lakin bu insanlar belə deyim, milyonerdir, milyarderdir. Amma paylaşmağı bacarmırlar və bu dünyadan keçəndə də heç nə apara bilmirlər. Yaşar Sultanov isə əlində olanları paylaşmağı bacarıb. Yəni qazandıqlarını paylaşmağı bacarıb. Bu təkcə maddi deyil, mənəvi dəyərləri də paylaşmağı bacarıb. Və hesab edirəm ki, Azərbaycanımız çox böyük bir itki ilə qarşılaşdı. Yeri doldurulmayacaq bir itkidir. Amma bununla belə Yaşar Sultanovun özündən sonra buraxdığı izlə gedənlər çox olacaq. Həqiqətən çox olacaq. O bir nümunədir. Azərbaycanda indi ən böyük problem nədir? Mənəvi böhran yaşayır insanlar. Nə etmək lazımdır, necə eləmək lazımdır? Cəmiyyət deqradasiya olunur. Və bu cəmiyyətdə bu böhranın qarşısını almağın ən yaxşı yollarından biri Yaşar Sultanov kimi insanların nümunə göstərilməsidir. Onun həyatı bir örnək ola bilər. Onun münasibəti bir örnək ola bilər. Onun yaşamı bir örnək ola bilər. Və çox təəssüf ki, tez itirdik bu insanı. Amma bəzən də deyirlər ki, Allah çox istədiyi sevimli insanları tez yanına çəkir. Bu yalnız bizə təsəlli ola bilər. Allah rəhmət eləsin. Yaşar Sultanovu uşaqlığımdan tanıyıram. Yəni bir küçədə yaşamışam Tovuz rayonunda. Məndən bir sınıf yuxarı oxuyur. Həmişə seçilən bir adam olub. Tovuzda ən çox qazet alan adam Yaşar idi. Yəni təhsil sahəsində başqalarından fərqlənirdi. Sonraki həyatında da Yaşarı biz daha çox biz ziyalı kimi tanıyırıq. Tovuz Turan klubu yarandan sonra futbolla çox böyük bağlılığı olub. Hətta Affail İcra Komitəsinin üzvü olub. Böyük ziyalımız olub. Tədbirlərdə həmişə iştirak edib, təşkilatçı kimi də, iştirakçı kimi də. Sultanov Yaşarın rəhmətə getməsi çox ani oldu, gözlənilməz oldu. Həddindən artıq təsir elədi, pis təsir elədi. Çünki ölüm çox olur, ancaq belə ölüm belə insana yaraşmırdı bu cavan vaxtda. Mən onun futbola etdiyi xidmətlərdən danışmayacağım. Mən onun nə qədər ova getdiyimizdən, ov elədiyimizdən, məsələn, balığa getdiyimizdən danışmayacağım. Bircə onu deyə bilərəm ki, Tovuz rayonunda Sultanovlar nəslinin axırıncı bəyi bu idi, bu da getdi. Adama təsir edən bir şeylər var. Çünki bu gözəl insan idi. Yəni, mən onun fəaliyyəti haqqında yoldaşlar yəqin deyiblər. Mənim təzir eləməyimin yeri deyil, ancaq əsl bəy idi, əsl yoldaş idi, əsl Tovuzlu idi. Ölümündən bir neçə gün qala rayonda bir yerdə idik. Hətta balığa da getdik. Oturduq da, mən çox xırdalanmıram, amma onun ölümü ağır itki oldu. Tovuz cəmaatı üçün. Çünki belə insanlar çox az olur, çox təsadüf olur. Ölüm çox olur, amma belə ağırını görməmişdim. Şəxsən Allah rəhmət eləsin. Mən ürəkdən ona baş sağlığı verirəm, ona balalarına can sağlığı diləyirəm, onun gözəl nəslinin nümayəndəsi idi. Onun atası ilə mən ova getmişəm, Sultanov Qəzənfərlə. O rayona mən gələndə, list oxuyanda məni görən kimi ova aparardı. Həmişə ova aparardı, gedib cüyür də vurmuşam, hələ xam ovçu olmuyor. Onun atasının hesabına. Elə kişinin də belə oğlu olar. Heyf.
bəy, axırıncı bəyimiz də belə getdi. Bu barədə əlavə mən heç nə deyə bilmərəm. Onun bütün zarsluqalarını hamı bilir, hamı söhbət edib onu təzələməyə yeri deyil. Allah rəhmət eləsin. Heç ağlıma da gəlməzdi ki, mən Yaşar müəllim haqqında xatirə danışmalı olaram. Onun vida mərasimində iştirakçı olaram. Əlbəttə, bir gün yaranan bir gündə bu dünyada köçür, amma Yaşar müəllimin həm adı, həm şəxsiyyəti, fəaliyyəti, münasibətlərimizin dərinliyi və üfüqü elədir ki, mən ona ümumiyyətcə ölümü yaraşdırmırdım. Bizim tanışlığımızı xatırlayıram. İllər öncə bir məclisdə yanaşı oturmuşduq. Özünü təqdim elədi, mənim yazılarımı oxuduğunu dedi. Mənim üçün o qədər xoş oldu ki, belə bir mötəbər ziyalı oxuyur, izləyir və öz məsləhətlərini verir yeri gələndə. Beləliklə yazı pozudan başlayan münasibətlərimiz vaxt gəldi və də keçdi, yaxın dostluğa, deyə bilərəm, qardaşlığa çevrildi. Yaşar müəllim haqqında bütün əməli fəaliyyət sahələri üzrə danışmaq olardı. Futboldan, ümumən idmandan, eldən, obadan, etnologiyadan, tarixdən, mədəniyyətdən, poeziyadan, türk dünyasından nədən danışmaq olmazdı. Yadımda deyərkən də lap yaxın günlərin, yaxın həftələrin söhbəti idi. Bilirsiniz ki, Türkiyədə Turan Tovuzla traktor Təbrizin oyunu gözlənirdi İstanbul şəhərində. Deyirdi ki, bərabər gedib izləyərik, sonra oyun da təxirə düşdü. Sonra o səfər də alınmadı və günlərin bir günü eşitdik ki, Yaşar Sultanov bu dünyaya əlvida deyib və haqqın rəhmətinə qovuşur. Yaşar müəllimin xeyirxahlığı, ziyallığı el-obaya, millətə, türk dünyasına, yaxşılıqlara və gözəlliklərə bağlılığı heç zaman unudulmayacaq. Yaşar müəllim getdi, amma onun əməlləri, onun insanlığı, onun dostluğu, onun vəfası, onunla bütün dostlarının keçirdiyi xoş günlər Yaşarıdır. Ruhu şad olsun Yaşar müəllim. Sultanovlar nəslinin dəyərlisini itirdik. Hamımız üçün çox ağırdı, çox çətindir. O, böyükdən kiçiyə hər kəsin sevimlisi idi. Yəni, bunu söz olaraq demirəm. Hamımızı çox sevirdi, hər kəslə dil tapmağı bacarırdı. İctimaiyyətdə, ətrafında, dostlarından özünə çox böyük hörmət qazanmışdı. Öz mədəniliyi ilə, ağlı ilə, savadı ilə çox dəyərli evladlar böyüdüb və ondan sonra onun xatirəsini yaşadacaq, onun adını uca tutacaq 3 gözəl evladı var. Yəni, həm çox ağırdı hamımız üçün, danışmaq da ağırdı. Mən uşaqlıqdan yadıma salıram, onun toyunu, hər bir anlarımızı həqiqətən də ailəmizin, nəslimizin, dostlarımızın, cəmiyyətimizin başı sağ olsun. Yaşar Sultanovu mənə elə gəlir ki, unutmaq asan olmayacaq. Çünki Sultanovlar nəsli durduqca, onun ailəsi durduqca, Tovuz olduqca Yaşar Sultanovun da adı Tovuz tarixində həmişə müsbət yöndə alınacaq. Bugünkü gündə Yaşar müəllim haqqında keçmiş zamanda danışmaq mənim üçün çox çətindir. Ona görə ki, Yaşar müəllim yaşadığı, fəaliyyət göstərdiyi müddət ərzində daim istər respublikanın, istər rayonumuzun, istər fəaliyyət göstərdiyi idarə müəssisə təşkilatların həyatında, fəaliyyətində daha doğrusu çox aktiv, fəal bir şəxs olubdur. Çox vətənpərvər, elini, obasını, dövlətini, millətini sevən, idmana xüsusi sevgisi olan, Turan Tovuz Futbol Klubunun inkişafında xüsusi əməyi olan, vaxtilə Afvanın İcraya Komitəsinin sabiq üzvü, Turan Tovuz Futbol Klubunun idarə heyətinin üzvü. Yəni bu şəxs o qədər saf, o qədər təbii bir insan idi ki, ömrünü, həyatını, millətinə, xalqına, onun inkişafına, idmanın inkişafına, sağlam gəncliyin yetişməsini sərf etmiş bir insandır. Bugünkü gündə Yaşar müəllimə Allahdan rəhmət diləyirəm, ailəsinə Allah səbr versin, başımız sağ olsun. Bu günləri biz futbol ictimaiyyəti olaraq
gözəl bir insanı, peşəkar bir insanı itirmişik. Çox üzücü bir xəbərdir bu. Çünki Yaşar müəllimi mən hələ futbolçu oynadığım dövrdən tanıyıram və ikinci bir tərəfdən də bizim yaxınlığımız, qonşu olduğumuz üçün biz tez-tez görüşürdük, futboldan danışırdıq. O baxımdan eşitdiyim bu xəbər mənə çox pis təsirlədi. Amma həyatdır, həyatın qanunu var. O baxımdan Allah rəhmət eləsin deyirəm. Yaxınlarına səbir diləyirəm. Belə deyək də, yəni bu cür insanlar əsas odur ki, hamının ürəyində, qəlbində qalır etdiyi əməllərə görə. Ona görə bir daha Allah rəhmət eləsin. Xarakter baxımından Yaşar müəllim çox pozitiv bir insan idi. Hər zaman bu adamın üzündə xoş bir təbəssüm görürdün. Sanki bu adam heç kimə pisliyi arzulamaz, heç kim haqqında pis danışmaz. Amma futbolu çox yaxşı sevdiyi üçün və futbolu bildiyi üçün daim peşəkarcasına futbol haqqında fikirlərini bildirərdi. Bu təkbətəkdə yox, həm media vasitəsilə də o futbolda hansısa bir negativ hadisələr olanda, negativ gedişlər olanda o baxımdan öz fikrini bildirir, obyektiv fikrini bildirərdi. Ona görə bütün futbol ictimaiyyəti onu sevirdi, çox istəyirdi. Yenə də dediyim kimi çox üzücü xəbər oldu, Allah rəhmət eləsin. Tək Turan Futbol Klubuna deyil, tək Turan Tovuz Futbol İctimaiyyətinə deyil. Mən deyər ki, Azərbaycan futbol ictimaiyyətinə, futbol cəmiyyətinə, cəmiyyət üçün ağır bir itkidir. Yaşar müəllim dünyasının dəyişməsi. Belə mənim taleyim gətirib ki, vaxtilə mən Afroda müəyyən fəaliyyətim olub, Afran Hüquq Komitəsinin sədri işləmişəm, Missioner Komissiyası sədri işləmişəm və istər-istəməz hələ o vaxtdan Yaşar müəllimin futbolla bağlı fəaliyyəti ilə yaxından tanışam. Təbii ki, Turan Futbol Klubunun ərsəyə gəlməsində, inkişaf eləməsində, Azərbaycan futbolunda özünə layiq yerini tutmasında Yaşar müəllimdə əvəzsiz xidmətləri var. Amma mən bir başqa məqamı qeyd eləmək istəyirəm. Yaşar müəllim o insanlardan idi ki, təbii ki, futbolun dərin bilicisi olmaqla yanaşı həm də bir böyük bir vətənpərvərlik hissi var idi onda və bu əslində bugünkü gündə biraz nadir bir rast gəlinən məsələdir. Çünki futboldan başı çıxan mütəxəssislər təbii ki var. Amma onlarda bəzən də görsən vətənpərvərlik hissi ilə bağlı müəyyən problemlər belə deyək var və yaxud da əksinə vətənpərvər insanlar var, futboldan başı çıxmırlar və yaxud da futbolu yaxşı bilmirlər. Yaşar müəllim bu iki keyfiyyətin ikisini də özündə birləşdirirdi və onunla mən xüsusən də son dövrlərdə imkan düşdüksə dəfələrlə müəyyən məsələləri müzakirə eləmişik. Yəni ki, futbolun bugün ağır durumunda Azərbaycan futbolunun belə deyək ki, bu ağır vəziyyətdən çıxması ilə bağlı, inkişafı ilə bağlı sevə-sevə fikir mübadiləsi eləmişik. Nə deyim, çox kədərləndirici hadisədir. Allah rəhmət eləsin, yaxınlarına başsağlığı diləyirəm. Böyük itkidir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bizim üçün acı bir xəbər oldu, gözlənilməz bir xəbər oldu. Allah ailəsinə, yaxınlarına səbir versin. Yaşar müəllimin mənim üzərimdə böyük əməyi var. Biz gənc yaşlarında Tovuzda olduqda Yaşar müəllimin bizə həddən ziyadə dəstəyi var. Yəni ilk bir ay bundan qabaq hətta biz telefonla danışmışdıq. Təbrik eləmişdi yenə məni. Yəni ən azından 2 həftədən bir, 3 həftədən bir danışığımız olurdu və bizə dəstək olurdu hər zaman. Həm futbol oynayan vaxtı, həm məşqçilikdə olan vaxtı. Yəni bizim üçün acı xəbər oldu. Həm birinci Azərbaycan futbolu üçün acı xəbərdir, həm də ən çətin odur ki, Tovuz futbolu üçün gözlənilməz bir xəbər oldu. Allah rəhmət eləsin Yaşar müəllimə, Allah ailəsinə, yaxınlarına səbir versin, Allah yerini cənnət eləsin inşallah. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Malik yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in.
اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. Səməd Vurunun gözəl sözü var. Ölüm sevinmesin koy, ömrünü vermir bada. El qədirin canından daha əziz bilenler, şirin bir hatıra tək qalacaktır bir severek yaşayanlar, sevilerek ölenler. Yaşar sevilerek yaşadı, sevilerek dünyasını değişti. Allah rahmet eylesin. Allah rahmet eylesin. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdina sıratal müstakim. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdubi aleyhim ve leddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus samed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah rahmet eylesin.